Tövbə elə bir əməldir ki, sən tövbə edəndə Allaha, günahından Allaha qayıdanda, Allahın ərşini daşıyan mələklər var. Var yoxsa yox? Ayə var da bu barədə. Allahın ərşi var, onu daşıyan mələklər var. Allah subhanahu və teala xəbər verib ki, o mələklər ümumi olaraq iman gətirənlərə dua eləyir. Nə duası? İstiğfar. Allahım bağışla. Ümumi olaraq iman gətirənlərə edirlər və xüsusi olaraq kim edirlər? Tövbə edənlərə. Əllədinə yəhmilunəl arşə və mən həvləhu yusəbbihunə bihamdi rabbihim və yu'minunə bihi. O kəslər ki, Allahın ərşini taşıyır, Allaha iman gətirib və onu təsbih edirlər. Düzdür. Sonra nə edirlər o mələklər? Mömin, ey Allahım, iman gətirənləri bağışla. İman gətirənləri. Fəğfir lillədinə təbu. Sonra tövbə edənləri bağışla. İman gətirənlərin içərisində hamı tövbə etmir axı. İman gətirən var, iman gətirib günah eləyir, qalıb. İman gətirənlər var ki, onlar günah edirlər, tövbə edirlər. Xüsusi olaraq dua edir. Fəğfir lillədinə təbu və təbəu səbilək və sənin yoluna, sənin yolunu tutub gedirlər. Və bu da o deməkdir ki, tövbə edənlər gör necə müjdəni götürür özünə, necə mükafat, necə böyük əzəmətli bir şeydir. Hansı birimiz, məsələn, istəməz ki, mələklər onun üçün Allahdan bağışlanma istəsin. Biri var, sən özün üçün istəyirsən, biri var, deyirəm, axşam mənim üçün Allahdan bağışlanma istəyir. Biri də var ki, ərçi daşıyan mələklər sənin üçün deyirlər ki, Allahım, tövbə edənləri, sən də tövbə etmirsənsə, tövbə edənlərin içərisindəsən və o dua sənə də şamil olur. O dua sənə də şamil olur. Ona görə, bax, bu tövbə ibadəti əzəmətli ibadətdir. Və İbn Teymiyyə rahimahullah ona görə dərsin əvvəlində yadınızda qaldısa, dedim ki, kim ki imanın şirinliyini, ləzzətini dada bilmir, hidayət nurunu hiss eləmir, köksü qəlbi, inşirah açılmır, o neynəsin? Fəliyuksir ət-tövbə. Tövbəni və istiğfarı çoxaltsın. Və tövbəni, istiğfarı çoxaltmaq da başdan ayağa savabdır. Əvvəlindən axırına kimi xeyirdir.